Beşeriyet zaman zaman öz mövcudluğunu ibtidaiden aliye, sadeden mürəkkəbə doğru təkamül etdirməklə həyatın özünü də durmadan dəyişməkdə və inkişaf etdirməkdədir. Günlər, aylar, illər bir-birini əvəz etdikcə itirdiklərimizlə qazandıqlarımızı dəyərləndirməyə çalışırıq. Adətən biz bunu bəlli zamanlarda, yəni ilin sonunda edirik. Bugün də illərin ayrıcında, eyni zamanda qovşağındayıq. Hələlik zaman 2020-ci ilin axırı, 2021-ci ilin astanası. Məkan isə əbədi məskənimiz Azərbaycan. Əziz sən də əyilməyən vübarımsan, uçağına canım qurban Azərbaycan. İlin uğurlu sonluğu isə Dünya Azərbaycanlılarının ən nikbin baxışlı prezidenti İlham Əliyevin rəhbərliyi altında Azərbaycanın müstəqilliyinin əbədi yaşaması üçün yumruğunun bir hədəfə vurulmasıdır. Bunun bariz nümunəsi isə 44 günlük mübarizədə xalqımızın dəmir yumruq kimi birləşib, həmrəylik göstərərək torpaqlarımızı işğaldan azad edib, ərazi bütövlüyümüzün təmin edilməsidir. Uğurlarımıza sevinən xarici vətəndaşlar da Dünya Azərbaycanlılarının həmrəylik gününü özünə məxsus şəkildə təbrik ediblər. Gəlin birlikdə izləyək. Həmrəylik, dostluq demək. Maylik, bəylik demək. Oğrumun, xoş, neyisi? Başara çatdırmaq gərək. Azərbaycan halkına. Cucuna gərəkina. Şanına şaşatına. Alqış deyək. Sən şanlı bir tarixsən. Bölünməz bir şəhərsən. Sülhü kişindəsən. Parlayan bir günəşsən. Zəfər yürüyüşündəsən. Sizləri Dünya Azərbaycanlarının Həmrəylik günü münasibəti ilə təbrik edirik. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü.